Prezident İlham Əliyev iki müqəddəs ocağın xadimi Səudiyyə Ərəbistanının kralı Əlahəzrət Salman bin Əbdüləziz Əl Səuda məktub ünvanlayıb. Dövlət başçısı Səudiyyə Ərəbistanı krallığının milli bayramı krallıq elan edilməsi günü münasibətilə təbriklərini çatdırıb. Prezident İlham Əliyev bildirib ki, Azərbaycan ilə Səudiyyə Ərəbistanını xalqlarımızın ortaq mənəvi dəyərlərindən qaynaqlanan dostluq və qardaşlıq münasibətləri birləşdirir. Daim genişlənən siyasi dialoqumuz, dövlətlərarası əlaqələrimizin yüksək səviyyəsi, əməkdaşlığın hər tərəfli inkişafına böyük töhfə verir. Səudiyyə Ərəbistanının Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına verdiyi daimi dəstəyi və ədalətli mövqeyini xalqımız heç zaman unutmur. Ölkəmizin ərazi bütövlüyünü bərpa etməsi iqtisadi sahədə, xüsusilə də energetika sahəsində əməkdaşlıq imkanlarımızı daha da artırıb, deyə dövlət başçısı vurğulayıb. Prezident İlham Əliyev Azərbaycan-Səudiyyə Ərəbistanı dostluq münasibətləri güclü İslam həmrəyliyinə əsaslanan iki tərəfli və çox tərəfli qaydada əməkdaşlığımızın bundan sonra da genişlənəcəyi və möhkəmlənəcəyinə əminliyini bildirib.